Bugün biz qəhrəmanların təkcə ruhunu almırıq, eləcə də onların böyük rəşadətini, göstərdikləri şücaəti anırıq, xatırlayırıq. Çünki nə qədər danışsaq əslində azdır. 44 gün ərzində sonu olmayan bir salnamə qoyub getdilər bizim üçün və biz də ömür boyu bu salnaməni xatırlamalı, danışmalı və unutmamalıyıq. Mənimlə studiyada Vətən müharibəsinin iştirakçısı Elmar Hüseynoğlu. Elmar müəllim, xoş gəlmişsiniz. Biz bu müddət ərzində telefonla danışırdıq, amma məlum hərbi sirlər var ki, onu nə mən soruşmurdum, nə də sizin deməyiniz düzgün olmazdı. Amma artıq o barədə danışmaq rahatdır. Studiyada əvvəl söhbətimizdə də yəni oradakı əskərlərin, hərbiçilərin göstərdiyi qəhrəmanlıqların danışdınız. Burada da istəyərim danışasınız və insanlar bir daha onu nəql formasından azından eşitsinlər ki, bizim əskərimiz vətən müharibəsində hansı şücaəti göstərdi? Bizim əskərimiz vətən müharibəsində Azərbaycan xalqının tarixi keçmişinə bağlanan qəhrəmanlığı göstərdi. Bu, dünyaya səs salan Şah İsmayıl Xətainin qılıncının zərbəsi idi. Hansı ki, dəmir bir topu öz qılıncı ilə kəsmişdi. Burada inam və xalqın birliyi, analarımızın, atalarımızın övladlarına tərbiyəsi, milli ruhda yönəldilməsidir. Bilirsiniz ki, bütün bu hadisələr illərin əvvəllərindən başlamışdı. Cənab Prezidentin Valdaydakı çıxışından ki, Qarabağ Azərbaycandır. Və bunun üçün tarixi bir zərurət və siyasi bir zərurət formalaşdı. Dövlət bu siyasəti və bu tarixi zərurəti kamilləşdirdi. Gəlin, müharibədən qabaqçı bir hadisəyə nəzər salaq. Gənclərimiz və şəhidlərimiz, şəhidlərimizi tanımaq üçün. Bilirsiniz ki, iyun ayının 12-sində Tovuzda yerləşən bölgəmizdə, dövlət sərhədimizdə ermənilər böyük bir təxribat keçirdilər. Və bu təxribatın qarşısını alan Rəşadətli Azərbaycan ordusunun görkəmli insanları, Polad Həşimov, İlqar Mirzeyev, Anar Novruzov, mənim cəhbə yoldaşım, ilk vaxtlarda qazılı eləmişəm, bir yerdə döyüşmüşük, Namiq Əhmədov və digər bizim qardaşlarımız. Və onda bizim indi Azərbaycanın bütün sosial mediasında, bütün İctimai yerlərində gənclərimiz fəal çıxdı və hamı müraciət elədi ki, cənab prezident, cənab Ali Başkomandan bizə silah ver, Qarabağ azad edək. İnanırım sizə, Mehman müəllim, o uşaqlardan bəziləri şəhiddir artıq. Yəni, onlar öz istəklərinə çatdılar. Və bu şəhidliyə gedən yol hardan başladı, hardan bitdi? Desək, bunu 93-cü il unutmaq olmaz, 90-cı il 20 yanvarı unutmaq olmaz. 88-ci il milli dirçəlişi unutmaq olmaz. 93-cü il dövlət müstəqilliyimizə olan qəsdin qarşısında olan şəhidlərimizi unutmaq olmaz. Ulu Öndər hansı ki gəldi, həmin o hakimiyyəti yenidən Azərbaycanı formalaşdırdı və 2016-cı ildə Ali Başkomandanın başlamış olduğu qələbə əzmi, qələbə döyüşü, Azərbaycan ordusunun döyüş təcrübəsi və uğur nailiyyəti ki, hansı ki Cocuq Mərcanın azad olundu və heç kim bəlkə də hiss eləmədi, Cocuq Mərcanda Ağdam məscidi Şuşa məscidinin prototipi tikiləndə mən hiss elədim ki, nə zamansa, yəni yaxın bir zamanda Ali Başkomandan Şuşa məscidini də düşmən işğalından azad edəcək və milli dəyərlərimizi qoruyacaq. Və bu yol ərzində, bu müddət ərzində insanlar formalaşdı. Sosial mediyadan, televiziya kanallarından, bizim jurnalistlərimizin apardığı təbliğat müəllimlərimizin və Polad Həşimov, İlqar Mirzeyev və Anar Novruzov və digər Namiq Əhmədov, onların heç birini ayırmıram. Onların qəhrəmancasını, Azərbaycan sərhədini qoruması Azərbaycan xalqının döyüş əzmini bir daha formalaşdırdı. Və nələr baş verdi? Biz qeyd edək. Albert Agarunov, Allahverdi Bağırov, Ramiz Qəmbərov, Fred Asif və s. 135 bizim birinci milli qəhrəmanımız oldu, sonra 217-yə qədər bu qalxdı. Sonra Polad Səmid İmanov, Murad Mirzeyev, Mühit Orucov, Raqif Orucov. Bax, bu formalaşan şəhidlər sırasında biz Cəbrayıl Dövlətovu, ilk şəhid, hansı qəhrəman şəhidimizi xalqımıza tanıdaq ki, yalın əli ilə. O demişdi ki, mən Polad Həşimovun qisasını alacaq. Və o bir generalı öldürərək, iki generalı yalın əli ilə boğdu. Və bu qəhrəmanlıq silsiləsi davam elədi. Bundan əlavə bizim şəhid əskərimiz hansı ki, zabitini qoymadı şəhid olmağa. Sosial meydanımı gördü ki,
Zabit anasına məktub yazmış ki, sizin evladınız sayesinde mən sağ qaldım və mən sizin evladınızam. Bu Azərbaycan xalqının həb tarixidir. Bu Azərbaycan xalqının milli kimliyi qürurudur. Və Şükür Həmidov, Dələtəpə Fatihi. Mən dünən təsadüfi bir qazimizi aparanda yolda götürdüm onu. O mənə bir şey danışdı. Dedi, Qubadlıya girəndə biz bir manqa olaraq döyüşürdük və bizim manqa heyəti yaralanmışdı. Deyir, maşın diyandı, hərbi maşın və Şükür Həmidov maşından düşərək öz maşınını həmin yaralı şəxsiyyətə verərək onların təxliyəsinə əmr verdi. Və deyir, özü silahla döyüşə girdi. Bax, bu nə deməkdir? Bu, Azərbaycan hərb tarixidir, Azərbaycan qəhrəmanlığıdır. Biz 100 illərlə hər bir şəhidimizi araşdırıb bir dastan, bir məktəb yaza bilərik. Bax, bu bizim döyüş sayəsində, minlərlə bizim xüsusi təyinatlarımızın zəhmətini biz heç unutmalı deyilik. Və xüsusi təyinatların içində aparılan dağ döyüş məharəti, Şuşanın azad olunması Ermənistan dövlətini demək olar ki, çöktürdü və dünyada məhv elədi. Füzulinin, alınmaz qalı olan Füzuli deyil, adım qoymuşdu alınmaz qala və həmin yerdə onlar müharibənin dönüşünü fikirləşirdi. Və mən açıq deyəcəm, bəzi sosial şəbəkələrdə, media orqanlarında sevərək, istəyərək ordumuzu, gücünü nümayiş etdirərək deyirlər ki, erməni ordusu heç nə idi, erməni gücü yox idi və s. və s. Erməni ordusu 30 il ərzində mükəmməl istehkam qurğuları qurmuş, mina sahələri qurmuş, betonlaşdırılmış, dağ silsilələrindən istifadə edərək mövqeylənmişdir. Erməni ordusu Rusiyada, digər Livanda, digər Fransada və s. Amerika ölkələrində təlim görmüş bizim bizlə bərabər biz də təlim görürük. Onlar da təlim görüb ordusunu formalaşdırmışdı. Ən müasir, gördünüz, biz də onların döyüş sursatını, silahını biz onlardan qənimət kimi götürəndə T-72 tanklarından tutmuş hər bir şeylər var idi. Bizim ordumuz qarşısındakı ordu bizdən onlar güclü deyildi. Lakin müdafiə həddinə baxanda artıq tərtiblənmişdir. Biz də öz gücümüzü göstərdik. Biz yalın ordunun üstünə getmədik. Biz arxasında açıq etiraf elə erməni diasporası, erməni lobbisi, Amerikanın Hizbullar. Bəli, Hizbullah, terror təşkilatları. Bəs mən kəşfiyyat məlumatlarını oxuyurdum. Arobanın bir neçə batalyonu oradaydı. Muş, Adana və s. batalyonlar oradaydı. Və bunlar həm nizam ordusu, həm döyüşlərdən, terrorist döyüşlərindən çıxan bir ordu ilə Azərbaycan ordusu döyüşdü. Şükür Həmidovun qəhrəmanlığı, Polad Həşimovun qəhrəmanlığı görsünüz, dağımlı olaraq bu qəhrəmanları sayəsində biz torpaqlarımızı azad etdik. Və son hərbi tərəfdən mən təhlil etdim şəhidlərimizi və bizim qazilərimizi və son təhlilim, yəni davamlı olaraq siyasətdə olan təhlilimizi qeyd eləyək bizə. Bilirsiniz ki, dünyada ikili standart var. Bu ikili standartın özündə belə müharibəni başlamaq çətin bir təhlükə idi. Səmmi deyək, mən özüm medianı izləyirdim. Bizə istər şimal, istər cənub, istər şərq, istər qərb, bütün ölkələrdən yəni erməni lobbisinin təsiri ilə baskılar var idi. Baskılar var idi. Lakin cənab prezident həqiqəti onlara çatdırdı. Bizim bu müddət ərzində mənim yadımdadır, mən onda kapitan rütbəsində Ağdamda xidmət edirdim. Cənab prezidentin ilk olaraq seçilməsi zamanı və indiki dönəm. Cənab prezident iki yol apardı, iki xətt apardı. Bir, Qarabağ həqiqətlərini dünyaya çatdırdı. Sərbəst ingilis rus dillərində danışaraq. Bir ordunu formalaşdırdı. Dövlətin içində çiçəklənmə apardı. Görün, bizim rayonlarımız hansı vəziyyətdədir? Amma işğaldan azad olunan rayonlar hansı vəziyyətdədir? Girirsən, məsəl üçün, bizim cəhbə boyu o mövzuda danışacaq. Tərtərdə mən qeyd eləmişəm, Tərtər, Hadrut, Horadiz, o istiqamətlərin hamısında olmuşam. Rayonlarımızı qeyd eləyəcəm, rayonlarımızın sakinlərini qeyd eləyəcəm. Onlar bizə baxırlar, hansı ki onlar bu müharibənin iştirakçıları olub. Və bu çiçəklənməklə, quruculuqla, ordunun formalaşması ilə, geyim, sursat, hər bir şeylə yanaşı siyasi aparılan bir iradə və mən həmişə deyirəm, bunu heç vaxt ayırmıram. Allah da bir millətin, bir dövlətin istəyini, arzusunu və vəhdədini görəndə ona xeyir dua verir. Atalarımız deyir, harada birlik var, orada dirilik var. Allah da xeyir dua verdi, bizim
rəhbərimizin zihninə, şuuruna, ordumuzun qoluna, qüvvətinə, xalqımızın əzminə, iradəsinə bir vəhdət verdi və bu möcüzəli bir vəhdətdir. Dünyada hələ mən deyərəm ki, şokdadır bütün mətbuatı izləyirəm. Rusiya mətbuatı artıq Azərbaycan ordusunun gücündən danışır. Ermənistan öz yaratdığı məğlub edilməz mifin kölgəsində artıq boğulmaqdadır. Və necə ki, əvvəl də bu deyildi, hətta mən istəyirəm insanların diqqətinə bir şey çatdırım. Mümkün qədər cənab prezidentin çıxışlarına diqqətlə qulaq atsaz, cənab prezident məqamları sətiraltı çatdırır. Şəmkirdə yoxsa Gəncədə asan xidmətin açılışında cənab prezident bir şey getdi. Deyir, bəzi uğurlarımızı və bacarıqlarımızı mən istəmirəm çox meydanə yayılsın. Çünki buna həm düşmən tərəfdə baxır. Hələ ki, Paşayanın orada oturması bizim apardığımız siyasətə uyğundur. Demək ki, siyasi iradə düşmən ölkənin də diplomatik korpusunu, iqtidarını idarə etmə əzmindədir. Bu, bax, biz bunları unutmalı deyilik. Görün, mən şəhidlərimizdən, qəhrəmanlarımızdan başladım və dövlətimizin də qəhrəmanlığını mən xalqımıza açıqlayıram. Bizim üzərimizə nə düşür? Bizim üzərimizə bu qəhrəmanlığı qorumaq düşür. Bizim üzərimizə şəhidlərin ruhunu ehtiramla yad etməyə düşür. Buna dair misallar da var. Mən sizə deyəcəm, bu yaxınlarda mənə zəng olundu sosial şəbəkələrdən. Bizim qazimiz Bakıya gəlməliydi və dedi, siz sosial şəbəkədəsiniz, hansı bir Tovuzday və Akıstafada bir icra hakimiyyətində nömrə bilirsiniz, mənə yardım eləsin. Dedim, bəli, bilən, mən Akıstafanın Gəncə İdman İdarəsinin rəisinə təşəkkür bildirirəm. Buna bir kəlmə zəng edirəm ki, bizim qazimiz, təsadüfən də həmin qazi bizim hərbi hissədə tankın içində yaralanıb və onun Bakı şəhərinə qospitala gətirilməsi, aparılması, yol xərcləri bunu etdilər. Bundan əlavə, deyərəm, Xətai rayon icra başçısının mavinə, Pənah müəllimə mən zəng elədim, bir qazımız koronavirusla tutmuşdur. Yəni, hər kəs həmrəy oldu bu. Hər kəs həmrəy oldu. Və belə də olmalı. Bir həftə öncə Papayanın qospitalının qarşısında gördüm, yenə bizim qazımız keçir çəliklərdən. Mən maşını saxladım, otuzdurdum ki, aparım onu öz rayonuna yola salım. Növbəti məzuniyyətə yedirdim. Biz sizə, Mehman mənim, deyəcəm, siz bu xalq möhtəşəm xalqdır. Maşını 20 yanvarda saxladım ki, bizim qazımız imişliyə getməlidir, atası və özü. Yəqin ki, bizə baxır o qazımız. Bütün maşınlar dedi ki, mən aparım. Və davə elədilər və mənim uzatdığım pulu götürmədilər. Və bu bizim qələbəmizdir. Və Mehman müəllim, mən bu sosial şəbəkələrdə əsgərlərimizin, şəhid əsgərlərimizin, sağ qazilərimizin videolarına baxanda həm sevinirəm, həm necə deyərlər, bir gözüm gülür, bir gözüm ağlayır və şəhidlərimizin ruhuna Xudayarın o musiqisinə oxuduğu avaza bir şeir yazdım. Və bütün bunu şəhidlərimizə və dövlətimizə həsr edirəm. Bu şeir çox dərin mənalı bir şeirdir. Hər sətrini dərinliyinə girib hər bir yerə yazmaq olur. Eşidək. Mən istəyərdim bunu eləyim və qeyd edirəm ki, 2019-cu ildə mən Kəbə evində ziyarətdə oldum. Və o Kəbə evində getməyimin də səbəbi 2008-ci ildə baş verən bir hadisə idi ki, Allah Teala bizi orada zəfərlə çıxartdı, orada da biz qalib gəldik və yol açdı. Və düşünürdüm ki, oraya qayıtmaq şansı mənə yaransın, mən yenə döyüşü davam edeyim. Və oraya qayıtma şansı oldu, mən bu döyüşlərdə iştirak elədim, o rəhbərlərə öz minnətdarlığımı bildirirəm, özləri bilir. Və bu şeirimi yazıram. Bu şeiri niyə yazdım? Məkkədə azan veriləndə bir an mən Qarabağı, mən şəhidlərim üçün də təvaf elədim Qarabağı, biləsiniz. Onun görüntüləri var, Azərbaycan şəhidləri adına, Azərbaycan bayrağı ilə Məkkəni təvaf elədim və orada azan veriləndə biz dururduq və həmin azanı Azərbaycan səsi ilə eşitmək istəyirdim, Azərbaycanlı səsi ilə eşitmək istəyirdim. Bu səsi bu yaxınlarda Alim Qasımovun səsindən eşitdim. Amma Xudayarın səsini mən axtarıb tapa bilmirəm, hələ də axtarıb tapa bilmirəm və ona eşitdiyim o Məkkə azanının və döyüş əzmini və bu şəhidlərimizin, dövlətimizin keçdiyi yola aid ümumi bir şeir yazdım. Bu gün şəhidlərin anım günüdür, onların haqqıdır. Onların ruhu bizlədir. Biz nə zaman ki onlardan danışmayacaq, onların ruhu bizi tərk edəcək. Biz o ruhu özümüzdə saxlamalıyıq. Tamaşaçılara çatdırıram bu şeiri. Buyurun. Gözüm biraz zəif də ola bilsin, haradasa səhv eləyə bilərəm. Üzürlü sayısınlar. Səsini eşitdi, sızladı qəlbim. Bir vətən azanı verən şəhidin. Axtardım o səsi, harda eşitdim, Kəbə azanına, bənzər avazın. Qələbə sevinci ovutdu məni, yarama məlhəmdir şəhid nəfəsi. Onu gözləyən ürəklər üçün
qəlblərə rəhmətdir şəhid kəlməsi. Qisasdan düşmənə artıb qəzəbim. İntiqam söyləyir ürəkdə nəbzim. Gəlin unutmayaq, ucuzlaşmayaq. Yumruq tək bir olaq, bir yerə vuraq. Düşmənə əl verən əlləri kəsək. Dövlətə uzanan dilləri kəsək. Yalanı paylaşan, böhtan deyənin it kimi qovaraq qulağını kəsək. Kimsələr malıyla, kimsə puluyla haylara hay verib yaxın olsalar, onların başını dibdən üzərəm, vətən səfərinə tək-tək düzərəm. Ömürlük düşmənə qonşuyan bilin, qiyamət qopsa da dost olmayacam, ona dost olana kəsilib qənim, şəhid intiqamın alacam bilin. Üzünə güləcək, malın verəcək, üstəlik arvadın qızın verəcək, şirin dad alaraq alver edənlər nə vaxtsa bunun üçün cavab verəcək. Allah qalib etdi bizim ordunu, şəhid də, qazi də sevər yurdunu. Bir gözüm ağlayar, bir gözüm gülər, ordun da müzəffər, sən də müzəffər. Təşəkkürəm, İlham müəllim, minnətdaram. Silahımız səhəri susdu, amma sözümüz susmayacaq, minnətdaram, çox sağ olun. Sağ olun. Bugün biz anım günündə möhtəşəm bir gün yaşayırıq. Poeziya, hərb, vəhdət təşkilərində nə qədər güclü oluruq görürüz. Hələlik.